Bir neçə gün əvvəl Bakının Xəzər rayonunda güllələnərək qətlə yetirilən biznesmenin qardaş oğlu həbs olunub. Qafqaz İnfo xəbər verir ki, avqustun 7-si axşam saatlarında Mərdəkandakı Qazilər çimərliyində 1972-ci il təvəllüdlü Amin Xudaverdiyevin güllələndiyini eşidən qohumu Xudaverdiyev həmin yerə gedib. 1998-ci il təvəllüdlü oğlan əmsinin meydinə yaxınlaşmaq istəyərkən polislər onu ərazidən uzaqlaşdırmaq istəyiblər. Lakin Xudaverdiyev müqavimət göstərib və ünvansız söyüşlər söyüb. Bundan sonra Xudaverdiyev saxlanılıb və barəsində Xəzər rayon polis idarəsinin 1-ci polis şöbəsində inzibati xətalar məcəlləsinin 535.1-ci polisin qanuni tələbinə qəsdən tabi olmama maddəsi ilə protokol tərtib edilib. Xəzər rayon məhkəməsinin 10 avqust tarixli qərarı ilə ona 30 sutka inzibati həbs cəzası verilib. Xatırladaq ki, Amin Xudaverdiyevi qətlə yetirən 1993-cü il təvəllüdlü Ruhullah Abdullazadənin atası ötən ilin noyabrında öldürülüb. Belə ki, həmin vaxt Amin Xudaverdiyevin kiçik qardaşı Pərviz Xudaverdiyev silahla Ruhullahın atası Cavanşir Abdullayevi güllələyərək öldürüb. Polis tərəfindən saxlanılan və barəsində cinayət işi açılan Pərviz Xudaverdiyevin istintaqı hazırda davam etdirilir. Bu qətlin də məhz qisas zəminində törədildiyi deyilir. Amin Xudaverdiyevin biznes fəaliyyəti ilə məşğul olduğu, yaşadığı Mərdəkanda və ətraf ərazilərdə nüfuz sahibi olduğu bildirilir. Faktla bağlı Xəzər rayon prokurorluğunda cinayət məcəlləsinin 120.1-ci qəsdən adam öldürmə maddəsi ilə cinayət işi başlanıb, Ruhullah Abdullazadə iş üzrə şübhəli şəxs qismində tutulub.